Salamlar herkese. Bariatrik prosedür sonrası diyet hakkında danışacağız. Her hansı bir bariatrik prosedür sonrası ister cerrahi əməliyyat olsun, ister mədə balonu, mədə botoksu kimi minimal invaziv girişim olsun, diyet tutulması şərtdir. Bu sizin bir ömür diyetoloqa gedəcəyiniz anlamına gəlməz. Ancaq bir ömür bəzi qidaları sevməkdə və bəzi qidaları sevməməkdə fayda vardır. Dolayısıyla hər zaman tükətdiyimiz kalori aldığımız kaloridən çox olmalıdır. Bu kalorini hesablamaq bir diyetoloqun işidir. Bir cerrah olaraq ümumi bir istiqamət verə bilərik. Belə ki, mədə kisəsinin əməliyyatı sonrası ilk birinci, ikinci həftədə sulu yeməklər və maye qəbulu önərilir. Qatı yeməkləri üçüncü həftədən etibarən kesilir. İlk bir ay sürətli kilo vermə aşaması olaraq hesab edilir və bu zaman enerji qaynağı olaraq vücud yağlarından istifadə edilir və bu dönəmdə çörək, makaron, düyü kimi yeməklərdən uzaq durmaqda fayda vardır. Üçüncü həftədən etibarən az yağlı yoğurt, az yağlı pendir, bulyon, çox bişmiş haşlanmış ət, yumurta qəbulu tövsiyə edilir. Daha çox protein ağırlıqlı bəslənmə tövsiyə edilir. Qazlı və karbonatlı içkilərdən uzaq durmaq lazımdır. Maye qəbulu yeməklərlə bərabər deyil, yeməkdən ən az 30 dəqiqə sonra maye qəbulu daha çox tövsiyə